Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı rəsmi İrəvanın birliyin işində iştirakını məhdudlaşdırmaq qərarına baxmayaraq Ermənistana qarşı öhdəliklərini tam şəkildə saxlayır. Bunu təşkilatın baş şatibi İmanqalı Tasmaqambetov İzvestiya nəşrinə müsahibəsində deyib. Təşkilatın baş şatibi onu da qeyd edib ki, İrəvanın seçimi təşkilatın tərkibində qalmaq və ya təşkilatı tərk etmək bu müstəqil dövlətin suveren qərarı olacaq. Başqa bir məsələ Ermənistanın hazırki rəhbərliyinin ölkənin üzləşdiyi milli təhlükəsizlik təhdidlərini və risklərini necə qiymətləndirməsidir deyə təşkilatın baş şatibi vurğulayıb.